Siz Allah onları ne diridir? Şehit mübariz aramızda yoktu ki. Ama adı yaşayır, yaşamır. Məktəbi yaşayır. Ürəklərdə yaşayır. Allah onun için deyir, diridir. İmam Hüseyin Aleyhisselam 1400 yıl bundan qabaq şehit olur. Ama hələ də Kərbala məktəbi yaşayır. Bizim anamız bizi böyüdəndə, süt verəndə bizə, İmam Hüseyin, Hazreti Peyğəmbər, sahabaların, İmamların, peyğəmbərlərin məhəbbəti ilə bizi neyilib süt verir. Bizim sümiklərimiz bununla möhkəmləşir. Bizi müharibə qorxuda bilməz. Bizim saflı adamları, biz heç kimin torpağına göz dikməmişik. Bəzər elə bilər ki, bəlkə siyasi oyundur, vallahi yox. Onlar dinc evlərində oturmuşdular. Orada azan səsləri gəlirdi. Toylar olunurdu. Uşaqlar bağçalarına gedirdilər. Gecə ilə onların evinə girdilər. Bilirsiniz qadınların başına, gənc qızların başına nə oynaşdılar. Nələr onlarla elədilər. Bunlar bizim bacılarımızdır ya yox. Nə qədər dözə bilərdik buna? 30 il biz onlara fürsət verdik. Tüm müsəlmanıq. Dedik, qan tökməyək. Yazıqsız. Torpaqları azad edin. Torpaqları azad edin. 30 ildən sonra sana prezident sənə bu fürsəti verdi. İstəmirdin döyüşəsən. İstəmirdin qisas ala. Allah dedi, buyur. Demirdiniz, buyur. İndi ben neyin peşmançılığı seçmem? Hakkımız yok. Axıra kimi gedəcəyik. Ve axıra kimi gedərək sağ qalacağıq. Hazreti Ali Aleyhisselam. Allah ona bir güç kapağı toplayan fürsat olsun. Yeniden şehit düşmüş kardeşlerimizin qisasını alalım. Hazır mıyız mı biz buna? İkinci psixoloji travma nədir? İnsan psixologiyası çorlanından sonra görürsünüz ki, bəzi kardeşler əsəbi olur. Əsəbi olan halda digər dostlar ve dinlerle ondan spor eləmə. Üçün de özündən ixtiyarsız gələ başlayasından spor eləmə, söz tutmağa. Təbiidir. Saz onunla neylə? Güzəşd elə. Bu psixoloji travmadır, əziz dostlar. Psixologiya ne bilir? Komandir. Gəlir flaş əmr eləyir. A, komandir düzdür mü? Sənə komandir hər şey danışa bilməz. Sənə komandir oturup bir-bir planları desin, mən nəyə nə üçün eləyirəm. Allah buyurdu, ya Muhammed de onlara tabiçiliyi göstərsinlər. Tabiçiliyi göstər ki, zəfər çalarsın. Və əziz qardaş, nəticə, nə qədər ayını azad eləmişim. Bundan da çox eləyəcəyik. Bir dənə özünüzü alqışlayınız adam.